Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Yeni mövzuda qarşınızdayıq. Kanalımıza abunə olmayı unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Bugünkü mövzumuz felin morfoloji xüsusiyyətlərdir. Artıq biz gün keçdikcə birinci də toxunu bitirməyə çox az qalmışıq. Demək olar ki, bütün mövzuları bitirmişik. Say mövzusunu çəkməyəcəm. Say mövzusunda məndən qabaq çəkən müəllimlər var və say mövzusunda demək olar ki, asan mövzulardan biridir. Nə sualınız olsa yenidən yazarsınız. Sifət mövzusu bizim kanalımızdadır. Yerdə qalan əvəzlik mövzusunu bitirmişik. Bəzi mövzularda yarı qalıb, onları da bitirəcəyik. Deməli, felin morfoloji xüsusiyyətləri çalışacağıq ki, 124 sualı deyəsən, 124-ünü də bir videoya sığdıraq. Olmasa bir neçə videoya sığdıracaq. Vaxt itirmədən başlayaq. Felin morfoloji xüsusiyyətləri. Bərkitmək sözü ilə bağlı. Deməli, bərkitmək. İki dənə leksik var, düzəltmədir. Mən bərkidirəm, məlum növdür, təsdiqdədir. Məstərdir, xəbər deyil, çünki zaman şəkilçisi yoxdur. Otarardı. Otdan otar, otarardı, gələcək zamandır. Qayıdış növ şəkilçisi yoxdur, təsdiqdədir, düzəltmədir və xəbər şəklindədir, zaman şəkilçisi var çünki. Kürün sahilində yeni kəndlər salınmışdı. Cümləsində, deməli, kəndlər kimisə tərəfindən salınır, salmaqdan salınmaqmışdı, təsdiqdir, düzəltmədir, qayıdış növdədir, xeyr, kəndlər kimisə tərəfindən salınır, keçmiş zamandadır, düzdür, idi hissəciyi ilə işlənmişdir, düzdür. Yaxın, yaxınlaşmışdı və qı. Sözdə iki leksik şəkilçi var, xeyr, sözdə bir leksik şəkilçi var, ona diqqətli olmaq lazımdır. Ona görə cavabımız A variantı. Digər variantlarsa doğrudur. Keçirik növbəti 5-ci suala. 5-ci sual. Közərən ocaqlar birləşməsinin birinci tərəfi. Közdən közərmək leksik an-ən qrammatik şəkilçi feliz fəşəlçidir. Təsriflən mənfəli düzdür. Keçmiş zamandadır. Xeyr. Xəbər şəklindədir. Közərmək xeyr. Qayıdış növdədir. Xeyr. Təsdiqdədir. Bəli. Düzəltmə felidir. Bəli. 1, 5, 6 cavabımız D variantı. Gəlirik növbəti qazanılmış manat. Burada da qazanmaq sözün köküdür. Qazanılmaq, qazanılmış. Təsriflən mənfəlidir, doğrudur. Qrutsiya düzəltmədir, doğrudur. Sözün kökü də başlanan sonrası fərqli hissəsidir. Qazanmaqdan qazanılmaq yanlışdır. Qarşılıq növdədir, yanlışdır. Qaz sözcüdür, xeyr. Feli sifətdir, doğru. Cavabımız 3, 4, 5 A variantı. Növbəti sual 7-ci sual. Bugün hava tez qaraldı. Diqqətli olaq, qara sözü sifətdir. Qaralmaq sifətdən feil yaranıb, qaraldı keçmiş zamandır. Bu, qayıdış növdə ola bilməz, çünki məlum növdür, bu qayıdış növ feillər feildən yaranır. Ona görə cavabımız C variantı. Oxutdurmuşdur, oxumaq, oxutmaq, oxutdurmaq, muş və dur şəkilçisi. 2 leksik, 2 qrammatik doğrudur, feildən düzəlmişdir, doğrudur, məlum növdədir, oxutdurmuşdur. Amma kim oxuyub, icbar növdür bu, çünki oxuyan işi görən başqası üçüncü bir şəxdir, keçmiş zamandadır və dur şəxs sonluğudur. Dindirilmişdir, dinmək, dindirmək, dindirilməkmişdir. Sözün kökü feildir, doğrudur, qayıdış növdədir, dindirilmişdir, xeyir, xəbər şəklindədir. Doğrudur, idi kömək doğrudur, təsdiqləri doğrudur. Cavabımız B variantı. Dindirilmişdir, o dindirilmişdir, məhsul növdədir, kimisi tərəfindən dindirilib. Bugün yazılan məktub vaxtında çatdırıldı. Təsriflənən feil dediyinə görə çatdırıldı. Çatmaqdan, çatdırmaq, çatdırılmaq və D şəkilçisi. Xəbər şəklində doğrudur, üçüncü şəxsdə doğrudur, qoyucu düzəltmədə doğrudur, keçmiş zamanda doğrudur, icbar növdədir, xeyir, çatdırıldı. Məktub çatdırıldı. Çatdırmaq sözünün ıl şəkilçisi icbar növ deyil. Növbəti sual. Səhərdən yağan qar hər tərəfə ağ örpəyə bürümüşdür. Deməli, bürümək, bürümüş və dü. Sadə feildir, doğrudur. Köməkçi sözlə işlənmişdir, hissəciklə doğrudur. Qayıdış növdədir, xeyir. Təsdiqdədir, bəli. Xəbər şəklindədir, bəli. Cavabımız C variantı. Bürümüşdür, məlum növdür. Təzə ev tikmək üçün, deməli, təsriflənən feil burada tökdürmək. Tökmək, tökdürmək, tökdürmüş və dü. Təsdiqdədir, doğrudur, məlum növdədir. Xeyir, icbardır, işi görən tamamilə başqasıdır. Kim töküb, məlumat yoxdur. Köməkçi sözü mış var, keçmiş zamandadır. Bəli, üçüncü şəxsin təkindədir. Bəli, keçirik növbəti suala. Köçürmüşdür feilidir, baxlı. Köçmək, köçürmək, müş və dü. Keçmiş zamandadır, bəli. Xəbər şəklindədir, bəli. Ürləksik elçidir, bəli. Təsdiqlənən feildir, üçüncü şəxsin təkindədir. Bəli, qarşılıq nədir? Xeyir, qarşılıq növ şəkilçisi yoxdur. Artmaq, artırmaq, artırıl, artırılsın. Deməli,
Əmr şəklindədir. Bəli. Kökü feildir. Artmaq. Bəli. Başlanğıc forması feildir. Artırılmaq. Bəli. Burada qrammatik eləcə əvvəldə gəlməyib. Ona görə cavabımız D variantı. Keçirik növbəti 15-ci suala. Nümunədəki təsdiqlənən feillər haqqında fikirlərdən biri səhvdir. Həci xala çayda paltar yuyardı. Yumaq sözünə RR şəkilçisi zaman D hissəcik. Məmməd Sadıq damlarını suvardı. Suvardı. Sudan suvarmaq və D şəkilçisi. Heç bilməzdik. Bilməkdən M, inkar, R, R, qrammatik, D, qrammatik, Ç, qrammatik. Deməli, D hissəci az əz zamandır. Dağdır, daşdır, divardır. Deməli, xəbər şəklindədir, doğrudur zamanla. İşte, i̇kisi təsdiqdə biri inkardadır. Bəli, biri birinci şəxs, cəmi, o bilər üçüncü şəxs düzdür. İdi köməkçindən işlənib, burada da işlənib, suvamaqdan suva. Baxaq. Deməli bu gələcək tamam. İdi köməkçisində işlənmişdir. Hamısına aiddir bəyəm. Yuyardı bəli. Suvamaqdan suvardı. Mən məsələn damı suvardı. Suvarmaq deyil, suvamaq sözünə r şəkilçidir. Ona görə cavabımız olacaq idi hissəciyi var, keçmiş zamandır. Xeyr, burada gələcək zaman var. Cavabımız E variantı. Suvardıya diqqətli olaq. Su, suva, R burada ayrıca şəkilçimi götürür. Suvamaq sözünə suvarmaq. Nümunədəki təsdiqlənən feillər haqqında. Məlik Niyaz Vərəndilin salardı. Salmaqdan R, R zaman, D hissəcik. Atın çapıb qıyğacıdan çalardı. Çalmaqdan çalardı. Qıraq təkin gədik başın alardı. Bunlar hamısı R, R şəkilçisi. Gələcək zaman şəkilçisidir. Ona görə cavabımız C variantı. Tək müharibə olmasın. Bu, əmr şəklində olan feildir. Deməli, altdan xəcəlimin sözünü izah edir. Qardaş növdədir, xeyir. İkinci şəxsin təkindədir, xeyir. O, üçüncü şəxsin təkindədir. Təsdiqlər xeyir. İnkardır, sında, s deyil. Orada s və n ayrı şəxs şəkilçisidir. Şəxs şəkilçisi deyil. Ona görə gəlirik biz növbəti 18-ci sual. Cümlənin bir də düz sözü feildir. Az düz getdi, necə getdi olmaz. Çatmaq olsan yerlə. Deməli, mirvarini düzmək feilidir burada. B variantıdır. Gülü düz anasının bu ədat düz deyib. Zərflik, düz söz, sifət. Oturdu və gətirərəm sözü. Oturmaq, du, zaman. Gətirmək, ər zaman, əm şəxs. Deməli, biri məlum. İcbar, ikisi də məlum. Biri xəbər, digər arzu şəklində. İkisi də xəbər. Hər ikisi xəbər şəklində doğrudur. Xeyr, ikisi də bu keçmiş zamanda, indiki zamandadır. Xeyr, gətirmək sözünün gücüdür. Gələcək zamandadır bu. Üçüncü şəxsdədir. Yanlışdır. Çünki o oturdu, mən gətirərəm. Növbəti sual, dözmüşəm və dözərəm. Dözmək, dözmüş keçmiş zaman, şəxs. Dözmək, gələcək zaman, şəxs. Üçüncü şəxsdə işlənib doğrudur. Yox, birinci şəxsdir. Xəbər digər azı xeyir, ikisi də xəbərdir. Hər ikisi qayıcılır, xeyir məlumdur. Dözmüşəm keçmiş, dözərəm. Gələcək zamandadır. Hər ikisi xəbər şəklindədir, doğrudur. Eşq ilə torpaq da göy də bəzəndi. Deməli, bəzənmək sözü, bəzəmək, bəzənmək, bəzəndi. Quruluşca sadə cümləsindəki feil haqqında. Qurusu sadəri xeyir düzətmədir. Qurusu düzətmədir. Qaydış göy özü bəzənir. Keçmiş zamanlar doğrudur. Düzətmə keçmiş zaman məçul deyil və qaydışdır. Arzu şəkli deyil. A şəkilçisi yoxdur orada. Qaydış növdədir. İdi köməkçinə işlənib. İdi ilə deyil, zamanla işlənib. Ona görə keçirik biz növbəti 22-ci suala. Şamlar səliqəli xonçaya düzülmüşdü. Düzmək, düzülmək, düzülmüşdü. Feildən yaranıb və məçul növdədir. Feildən yaranıb və məçul növdədir. Təsdiqlər düzəltmə feildir, məçuldur, idi köməkçisi işlənmişdir, doğrudur. Çünki ül şəkilçisi feildən yaradır, diqqətli olaq. Növbəti, körpənin yanağı qızarmışdı. Qızarmaq sözün köküdür, mış və d. Keçmiş zamanlar doğrudur, təsdiqdir, doğrudur, məlumdur, doğrudur, düzəltmədir, xeyir, yanlışdır. 23, ona görə cavabımız D variantı. Keçirik növbəti suala.
Mən onu çətinliklə inandırdım. İnanmaq, inandırmaq, inandırdım. Kim elədi, mən elədim. Bu heç vaxt icbar ola bilməz. Ona görə cavabımız E variantı. Bu kimi suallara heç variantlara baxmadan cavabını bilmək olur. Qarşılamışdım. Qarşı, qarşıla, qarşılamışdı və niyə yazmadı bu? D və M iki dənə qrammatik heç. Qarşılıq növdədir. Xeyr, qarşılıq növün şəkilçisi yoxdur burada. Ötüşürdülər. Ötmək, ötüşmək, ötüşür zaman, dü, hissəci, lər, şəxs. Üçüncü şəxsin cəmindədir, düzdür. Keçmiş zamandadır, xeyr, indiki zamandadır. Çünki bu, idi hissəci idi. Keçirik növbəti suala. Çadır qurulmuşdu. Qurmaq, qurulmaq, qurulmuşdu və du. Deməli, muş keçmiş zaman şəxsi doğrudur, təsdiqdir, doğrudur. Məhsul növdədir, doğrudur. Quruşsa sadəri xeyr, ul şəkilçisi var cavabımız. D variantı. Zamandan sonra da du gəlib hissəcikdir. Növbəti sual. Söykənmişdi. Söykəməkdən söykənmək, miş və di. Mış zaman şəkildi. Sadədir. Xeyr. Söykən. Burada leksik elçi var. Mış zamandadır. Zamandan sonra gəlib hissəcikdir. Feildən cəl və təsdiqdədir. Növbəti sual. 29. Güləşmişdi sözünün morfolojik xüsusiyyətlərlə bağlı səhvi müəyyənin. Təsdiqdədir, doğrudur, üçüncü şəxsindəkindədir, idi hissəcilə işlənmişdir, doğrudur, keçmiş zamandadır, doğrudur, xəbər şəklindədir, doğrudur, düzəltmə feildir, xeyir, güləş sözünün köküdür. Növbəti sual 30. Uşaq tək qaldığı üçün sıxılırdı. Sıxmaq, sıxılmaq, ır və dı, zaman və hissəci, sifətdən düzəlmişdir, xeyir, ıl həmişə feildən düzəldir. Təsdiq, xəbər, qaydış və düzəltmə feildir. Aparmaq, aparılmaq, mış və dır. Aparılmaq sözü, demək, təsdiqdir, düzəltmədir. Xəbərdir, keçmişdir, qaydış deyil, məhsul növdə ola bilər. 31 və gəlirik biz 32-ci suala. Dilləndirdi. Dildən, dillənmək, dilləndirmək və di. Təsdiqdir, xəbərdir, keçmiş zamandadır, məlum növdədir, üçüncü şəxsin təkindədir, o dilləndirdi. Ləndir leksiyelçilərdir, icbar növdədir, xeyr. O danışdırdı, dilləndirdi mənasında icbar növdə ola bilməz, məlum növdədir. Göndərmək sözün köküdür, illeksik, ma inkar, di zamandır, məhsul növdədir, doğrudur, üçüncü şəxsindəkilər doğrudur, qırsadır, xeyir, təsdiqdədir, xeyir, keçmiş zamandadır, bəli, idi köməkçinə işlənib, xeyir. Deməli, bizə səhvləri istəyir, 3, 4, 6 cavabımız B variantı. Yandırılacaq, yanmaq, yandırmaq, ıl, acaq. Il məhsul növün şəkilçisidir, yandırılmaq. Sözün kökü feildir, düzəltmə sözdür. Dır icbar, yandırmaq xeyir. İcbar, məhsul, bu nədir? Məhsul növün düzdür, icbar deyil bu. Çünki leksik şəkilçidir. Yəni, növ yaratmayıb, acaq gəlcək zaman şəkilçisi doğrudur. Növbəti sual, ağlaşdıq, ağlamaq, ağlaşmaq, ağlaşdı və dıq. Ağlamaq feili, ağlaşdıq, biz ağlaşdıq, məlum növdə deyil, birgəlik düzəltmədir, xəbərdir, təsdiqdir, keçmişdir, birgəlik növdə sayılır. Biçincilər taxılın içində qatarlaşmışdılar. Qatar, qatarlaşmaqmışdılar. Xəbərdir, təsdiqdir, məhsul növdə deyil, məlumdur, düzəltmədir, üçüncü şəxsin cəmindədir. Deməli, 36-da cavabımız C variantı. 37. Löfə tərtəmiz silinmişdi. Silmək, silinmək, mişdi. Löfə kimisə tərəfindən silinib, ona görə məhsul növdədir. Di şəxs şəkilçisidir. Xeyr, di burada silinmişdi, hissəcikdi, xəbərdir, düzəltmədir və təsdiqdir. Bağ, bağla, bağlamış, d və m. Məlum növdədir, mən bağlamışdım. Təsdiqdir, düzdür. Xəbər, i, xəbər şəklində imiş köməkçi sözü ilə işlənmişdir. Xeyr, idi köməkçi sözü ilə işlənib. Növbəti 39-cu sual. Tərifləməzdim. Tərif, tərifləmək, tərif, m inkar, az zaman, di hissəci, m şəxs. İsimdən düzəlib doğrudur, inkardır doğrudur, xəbərdir doğrudur. Keçmiş zamanda xeyir, gələcək zamanda da ar-ərmaz məhz şəkilçisidir. Yaxşılaşıbdır. Yaxşı sözün köküdür, yaxşılaşmaq, ıbdır. Deməli, felin təsiflənməyən formasındadır. Təsiflənməyən, xeyr, təsiflənəndir bu. Keçmiş zamandadır, bəli, xəbər şəklində və təsdiqdədir. Doğrudur, qarşılıq bir gəliş növdədir, xeyr, feli bağlamadır, xeyr, sifətdən düzəlmiş feildir, yaxşı, yaxşılaşmaq doğrudur. 2, 3 və 6 cavabımız D variantı. Növbəti sual 41. Məktubu vaxtında çatdırmışdım. Çatmaq, çatdırmaq, çatdırmış, d və m. Təsdiqdədir,
Doğrudur. İcbar müvəddir xeyir mən çatdırmışam. Tərkibində iki leksik şəkilçi var. Xeyir bir dənədir. Birinci şəxsin təkindədir. Doğrudur. Xəbər şəklində idi köməkçisinə işlənib. Doğrudur. Düzəltmə feildir. Çatmaqdan çatdırmaq doğrudur. Bizdən səhvləri istəyir. 2, 3, 41-ci sual cavabı A variantı. Növbəti 42-ci sual. Yazmalıyammış. Yazmalıyammış. Malı vacib şəkilçisidir. Mış keçmiş zaman deyil. Çünki şəklin üzərinə gəlib bu hissəcikdir. Növbəti 42-ci sual. Yaşdan yaşa, yaşat, yaşatmalı və ıq. Düzəltmədir. Yaş kökü sifətidir. Xeyr, ismidir. 43-cü cavab B variantı. Buradakı yaş, yəni 5 yaş, 6 yaş mənasında. Təsadüf edilir cümləsində feilin morfoloji indikidir, məlum növdədir. Xeyr, bu belələrinə çox təsadüf edilir. Bu şəxsiz növdür. Üçüncü şəxsin təkindədir. Bəli, mürəkkəbdir. Təsadüf etmək xəbər şəklindədir. Oxunubdur. Oxu, oxunubdur. İn qayıdış növ şəkilçisidir. Qayıdış növ olmaz, çünki qayıdış növ ola bilməz, çünki kitab, məktub kimisə tərəfindən oxunur. Onu görə o birinci variantlara baxmadan cavabımız A variantı qeyd edəyik. Oxuyurdu. Oxu, yur zaman, du hissəci. Xəbərdir, təsdiqdir, keçmiş zamandadır. Xeyr, indiki zamandadır. Du orada hissəcikdir. Növbəti, bilirsənsə, bilmək, bilir, zaman, şəxs, hissəcik. İr, zaman, sən, şəxs, sə, hissəcikdir. Sadə olmayan, sadə donsuz, təsdiqdədir. Cavabımız D variantı. Eşitdim, eşitmək, eşitdi və eşitdim. Eşitmək, eşitmək, eşitdirmək, eşitdirdi və eşitdirdim. Yenə hamısını mən elədim. Deməli, baxırıq. Burada bu keçmiş zamandadır. Bu hissəci, deməli, eşitdim, mən eşitdim. Eşitdirmək, eşitdirdim. Gəlirik. Hər ikisi cümlənin feili xəbəri olur. Doğrudur. Sadə eşit doğrudur. Eyni şəxslər doğrudur. İdi deyil, ikisi də zamandır. Çünki özlərindən sonra şəxs gəlib. Cavabımız D variantı. Yaş, yaşa, yaşat, yaşatdı və yaşatdım. Yaş, yaşa, yaşat, yaşatdır, dı və mı? Deməli, hər ikisi təsriflənəndir. Doğrudur. Hər ikisi düzəltmədir. Doğrudur. Hər iki keçmiş zamandadır. Doğrudur. Hər iki cümlənin feili xəbəri ola bilər. Doğrudur. Amma yaşatdırmaq. Yaşayan, yaşatdım, yaşatdırdım. İcbar növdədir biri. Ona görə cavabımız E variantı. Təəssüf, təəssüflənmək, təəssüfləndirmək. İr və di. Feildən cənən feildir. Təəssüflənmək düzdür. İcbar növdədir. Xeyir. İşi mən görürəm, mən kimisə təəssüfləndirirəm. Düzdən, düzəl, düzəlt, miş, dim. Və mı da şəxsdir burada. Düzəltmə feildir, təsdiqdədir. Sözdə bir leks şəkilçi var, işlənmişdir. Xeyr, sözdə iki leks şəkilçi var, qeyd etmişəm. Keçirin növbəti suala. Yuyundu. Yumaq, yuyunmaq, yuyundu. Qramatikdir. Yumaq, yuyulmaq, yuldu. Biri yuyunmaq qaydışdır, yuyulmaq məhsuldur. Hər ikisi də məhsul növdə ola bilməz. Ona görə 52-də cavabımız A variantı. Keçirik 53-cü suala. Bağlamışdım və bağlanmışdı feilləri. Hər ikisi məlum növdədir. Baxaq, bağ, bağla, bağlamışdı və mı? Bağ, bağla, bağlanmışdı. Bağlamışdım, bağlanmışdı kimisə tərəfindən. Hər ikisi məlum növdə ola bilməz. Çünki bağlanmışdı məhsul növdə işlənə bilər. Və yaxud gül açılmışdı və bağlanmışdı. Belə deyək, gül özü bağlanıla bilər. Bəzi güllər var. Yəni, məsələn deyirəm. O qaydışda da bəzən işlənə bilər. Təmizlə, təmizlənməz. Di və mı, təmiz, təmizlə, təmizlən, mı, əz, di. Deməli, hər ikisi inkardadır, hər kökü sifətdir, hər ikisi məlum növdədir. Təmizlənməzdir, məçul növdə olmalıdır. Cavabımız 54-də C variantı. 55. Həsən bəy Zərdabinin zəngin ictimai fəaliyyəti ilə hələ lazımınca öyrənilməmişdir. Deməli, öyrənilməmişdir. Deməli, üçüncü şəxsin təkindədir. Doğrudur. Məçul inkar. Bir leksik, üç qramatik doğrudur. Keçmiş doğrudur. Cəhətən verir, qayıq xeyir.
Məhsulsa qayıdışda ola bilməz, çünki bu əsər kimisə tərəfindən öyrənilir, öz-özünə öyrənilmir. Anasının axırıncı sözləri onu ayıltdı. Ayılmaqdan ayıltmaq və ayıltdı. Deməli, 56-cı sual, düzəltmə feildir, doğrudur. İndiki zamandadır, keçmiş zamandadır burada. Dış şəkilçisi var, cavabımız təsdiqdir, təkdir, məlum növdədir. Kəsmək, kəsdirmək, mı, əzlər, zaman və şəxs şəkilçisi. Deməli, icbar növdədir, doğrudur. Tərkibində 2 qrammatik elçi var, xeyr, 3 qrammatik elçi var. İnkardır, gələcəkdir, xəbərdir. O son zamanlar xeyri düzəlmişdir. Düzmək, düzəlmək, mişdir. Al, əl sifətdən feil düzəltdiyinə görə o yalnız məlum növdə olur. Deməli, keçmiş zamandadır, doğrudur, xəbərdir, məlumdur. Feildən düzəlib xeyir, çünki al, əl şəkilçisi adlardan feil yaradır. Bildirilməmişdir. Bilmək, bildirmək, bildirilmək, məmişdir. Təsdiqlənən feildir, doğrudur. Düzəltmə feildir, məhsul növdədir. Bildirilməmişdir, bəli. Dır leksik elçidir, feildən düzəlmişdir. Ma inkar, dı zaman şəkilçisi, dı burada istədiyini mışdı zaman şəkilçisi. Keçirik növbəti 60-cı suala. Tək başına vuruşarıqsa, vurmaq, vuruşmaq, vuruşarıqsa, deməli təsdiqdədir, şərt şəklindədir. Xeyr, şəxsdən sonra gəldiyinə görə bu şərt şəklində ola bilməz. O isə istədiyidir. Cavabımız C variantıdır. Oxumaqla o heç nəyə nail olmayacaq cümləsində deməli nə edəcək? Nail olmayacaq. Nəyə? Belə baxmayaq. Təsdiqdədir, düzdür. Nailun növcədir, düzdür. Tərkib yarada bilməmişdir. Belə oxuma yaradıb belə oxumaqla, nə ilə belə oxumaqla ilə qoşması da işlənib, məsdərdir, doğrudur. Növbəti bu meyvə yeməlidir. O meyvə yeməlidir. Bu şəxs olduğuna görə bu feildir, yəni vacib şəklindədir. Sifətin sualı cavab verir, xeyir, vacib şəklindədir, bəli. Feili sifətdir, xeyir, əşyanın keyfiyyətidir, xeyir, məhsuldadır, xeyir. Nümunədəki feillərlə bağlı səhv fikir müəyyən edir. El kəsib qarşımı, burada da sordu, sormaq və keçmiş zaman. Çıxarmı, gələcək zaman, çıxmaq, çıxarmı, yanmaqdan yanma, sağ şərt şəkli. Xəbər və şərt şəklindədir, düzdür. Həm təsdiq, həm inkar. Quruluşca sadədirlər. Hamısı təsdiqlənən feildir. Baxın, xeyr, burada kəsib var. Feili bağlama var burada. Məlumdur, düz cavabımız D variantı. Atılırdı, düzülərdi. Atmaq, atılmaq, atılırdı. Düzmək, düzülmək, düzülərdi. Sıxmaq, sıxılmı, az. Deməli, bu indiki zamandır, bunlar gələcək zamandılar. Müxtəlif atılırdı, o düzülərdi, o sıxılmaz, xeyir. Hamısı həm məhsul, hamısını həm məhsul, həm də qayıdış növ kimi düşünmək olar. Baxaq, atılırdı, zibil atılırdı məhsul, əskərlər ilə atılırdı qayıdış, düzülərdi, quşlar düzülərdi, özləri düzür, qablar düzülərdi məhsul, sıxılmaz, ürək sıxılmaz qayıdış, nə bilim, qapı sıxılmaz, bu da məhsul növ cavabımız B variantı. Növbəti, deyə bax, eyni zamandadırlar xeyir, quruluşca xeyir, düzəltmədirlər, fəşəkillərdədirlər, xeyir hamısı xəbər idi. İşarələmiş feillərlə bağlı klasteri. Bir yandan boşalır, bir yandan dolur, sirrini verməyə sirdaşa dünya. Sadədirlər, xəbər şəklindədirlər, düzəltmə ola bilməzlər, boşalır, müxtəlis xeyir. Məlum növdə olarlar yəqin ki, 65-də cavabımız C var. Yəni, təsdiqdədirlər, xeyr, bu inkardır. Şəxs şəkilçisi ixtisar olunub, xeyr, belə bir şey yoxdur. Növbəti, hansı fikir verilmiş cümləni tanımlaya bilər? Tərkibində ıl şəkilçisi olan feil məlum növdə tanımlaya bilər olmaz, sadə feil olmaz, məsdər ola bilmir olmaz, feildən düzələn feildir cavabımız C variantı. Növbəti, hansı fikir? Tərkibində ıl şəkilçisi olan feil təsdiq məlum növ olmaz, ancaq təsdiqlənən feil olur. Xeyir, çünki o, məsələn, baxışan deyə bilərik. Sadədir, xeyir, feildən cələn feildir, bəli. Düzdük, düzdürdük. Düzmək sözünə düzdü zaman ki şəxs. Düzmək, düzdürmək, düzdü zaman ki şəxs. Deməli, birincinin kökü sifət, ikincinin kökü isə feildir.
Düzdürmək feil ola bilər, bəli. Bu da düzmək olar da. Düzmək feilinə şey zaman gəlib. Ona görə A variantı. Bu sifət ola bilməz. Sifət zamandan işlənmir. Növbəti sual. Göründü, görmək, görünmək, göründü. Görmək, görülmək, göründü, görüldü. Hər ikisi feilin xəbər şəklindədir. Göründü və görüldü. Doğrudur. Hər ikisi təsdiqdədir, qulu üstə düzəltmədir. Doğrudur. Məhsul növdədir. Xeyr, görünmək qayıdış növdə ola bilir. Deməli, gəlirik növbəti 70-ci suala. Döymək, döyünmək, döyünür. Döymək, döyülmək, döyülür. Bu qayıdışdır, bu məhsuldur. Deməli, ikisi də eyni növdə ola bilməz. Cavabımız 70-də B variantı. 71-ci sual. Nümunədə feillərlə bağlı doğru fikri müəyyən edin. Durnalar keçirdi indiki zaman şəhərin üstdən. Şəhər gecəsində durna haraya. Küçələr binalar oyandı. Oyanmaqdan dı keçmiş zaman. Şəhərdən ilk dəfə durna gedirdi indiki zaman. Deməli, bunlar hamısı eyni zamanda olmadığına görə səhvi istəyir, yox, doğrunu istəyir. Bunu çıxırıq. İdi zaman, xeyr, bu da çıxır. Bütün feillər məlum növdədir. Bu olacaq. Qurusu sadə düzəltmə, mürəkkəb yoxdur. Feillərdən biri təsniflənməyəndir. Təsniflənməyən feil yox idi. Burada cavabımız 71-də C variantı. 72-ci sual. Tabloda gözəl təbiət mənzərəsi canlandırılmışdı. Canlandırılmışdı. Burada nə? Yanlış fikirlər istəyir bizdən. Məhsul növdə və təsdiqdədir. Canlandırılmışdı. Aha. Qayıdışdır. Məhsul növdə isə qayıdışdır ola bilməz də. Təbiət mənzərəsi kimisə tərəfindən canlandırılır. Məhsuldadır, amma qayıdışda deyil. Üçüncü şərt keçmiş zamandadır. Doğrudur. Xəbər şəklində idi köməkçisi işlənib. Doğrudur. Tərkibində 4 leksik. Xeyr, burada 3 leksik görürəm. İdi həm də imiş köməkçisi canlandırılmışdı. Bu da yanlış. Cavabımız yanlış olsa 2, 5, 6 olmalıdır. Keçirik, bura baxaq. 2, 5, 6 hansı variantı da cavabımız B variantı. Qaçırmışdıq sözündə, qaçmaq sözünə, qaçırmaq leksik, mış, d və q, q şəxsdir orada. Deməli, sözün şəkildə arcılığını. Birincisi leksik şəkilçidir. Deməli, 2. İkincisi mış zaman şəkilçisidir. 3. Üçüncüsü idi hissəcidir. 4. Dördüncüsü isə q şəxs şəkilçisidir. 1. 2, 3, 4, 1. Cavabımız D variantı. Növbəti sual. Yazdırmamışam. Yazdırmamışam. Yazmaq, yazdırmaq, yazdırmamaq, mış, am. Deməli, leksik birincisi yazdırmaq. Burada feildən icbar növ götürüb D var ya. 4. 4-dən sonra gəlir inkarlıq şəkilçisi 2, sonra gəlir zaman şəkilçisi 3, ondan sonra gəlir şərh şəkilçisi 1. 4 2 1 3. 4 2 3 1 cavabımız D. Növbəti oxuyacaqdısa oxumaq, oxuyacaq zaman D hissəcik, sa hissəcik, öyrənmək, öyrənmiş zaman D hissəcik, N şəxs sa hissəcik, bilmək, bilir indiki D hissəciklər şəxs sa hissəcik. Deməli, burada deməli nə var? Bizdə nə istəyir? Ortaq, üçünə də aid olsun. Deməli, şərt şəklində deyillər. Keçmiş zamanda deyil, çünki biri burada indiki zamandır. Hamısı qayıdış növdə ola bilməz, çünki hamısı qayıdış növdə heç bir şəkilçisi yoxdur. Təsdiqdədirlər, üçüncü şəxsin cəmindədirlər. Deyinsə, sənsən burada, bu olmaz. Sadədirlər, bəli. Xəbər şəklindədirlər, bəli, hissəcindən işlənirlər. Keçirik növbəti 76-cı suala. Cümlələrdəki feillərlə bağlı fikirlərdən biri doğrudur. Ana körpəsini qucağında yatırdı. Yatırmaq sözü, yatmaqdan yatırdı zaman. Uşaq beşdə yatırdı. Yatmaq, ır, hissəci, d, zaman. Deməli, birincisi düzəltmə, ikincisi sadədir. Birbaşa cavabımız 76-da A variantı olur. Növbəti 77-ci sual. Kəmalə şeiri kitabdan köçürdü. Köçməkdən köçürmək du zaman. Bu şəhərə köçürdü. Vurğu qəbul edirsə artıq bu deməli köçmək, köçür zamandır, hissəcik. Deməli bu da yuxarıdakı kimi olacaq. Biri düzəltmək, digəri sadə feildir. 77-ci cavabı E variantı. Keçirik 78-ci suala. Neçə dəqiqədir? Görə bura dəqiqəni göstərir. Deyəsən göstərmiş. Bir xeyli sual artıq işləmişik.
Növbəti nöqtələrin yerinə uyğun gələn feildən düzəlsin, qayıdış növdə olsun, indiki zamanda olsun, idi kömək işarə. Deməli, demək, deyinmək, qayıdış, ir zaman, d hissəcik A variantıdır. Deyilirdi məçul, pozulardısa qayıdış növü yoxdur. Azaldılmış, azalmaqdan bu saydan düzələ bilər. Özü də azal, azalt feildən yaracaq. Burada yazılırsa nə yazılır? Bu məçul növdə olacaq. Cavabımız A variantı. Nöqtələrin yerinə uyğun gələn 79-cu sual. Məçul olsun, indiki olsun. Baxın, yuxarıdakı feillər var burada. Bunun bildiyi bu qaydış idi. İndiki olsun, idi hissədi olsun. Azalırdı. İndiki zamandı. Amma bu azalmaq sözü feildən düzəlməyib. Satmaq sözündən satılır feildən yaranıb. İndiki zamandı el gələcək zamandı. Qazmaq feili qazılır. İndiki zamandı. Şəxs amma idi hissəcik yoxdur. Yazmaq, yazılmaq ır və d. Bəli, cavabımız E variantı. E variantı. Növbəti sual. Bu məktubu da oxudun. Aha, iki cür düşünmək olar əslində bunu. Deməli, sən oxudun. Bir də var ki, bunu kiməsə oxudun. Deməli, oxumaq, oxutmaq, oxudun ola bilər. Bir də var ki, oxumaq, oxudu və nu ola bilər. İki qramatik və yaxud bir leksik. Həmsə bu ola bilər. Sən oxudun, mən oxudun. Siz oxudun, sən oxudun. İkinci şəxsin təkinə aid ola bilər. Xeyr. Cəmlə də ola bilər. Fiilin iki şəkli kimi düşünmək olar. Biri əmr şəkli ola bilər, biri xəbər şəkli ola bilər. Doğrudur. Şəxs şəkilsiz söz hesab etmək olmaz, yanlışdır. Çünki əmr olanda şəxs şəkilsiz qəbul etmiş olur. Fiilin bir qrammatik məna növü oxutmaq. Oxut bunu. Bu orada artıq icbar olur. Onun cavabımız 80-də D variantı. Bir dəqiqə. Bizdən nə istəyir? Yanlışları istəyir. 1-3-ü çıxırıq. 1-3-ü çıxırıq. Qalır 2-4-5-C variantı. Diqqətli olmaq lazımdır. Eyler Venn diagramına əsasən sual işarəsində görməyəsiniz, yazmazsınız. Görməyəsinizdirsə, deməli bu arzu şəklidir. Ortaya xəbər şəkli yazıla bilməz. 81-də cavabımız D variantı. 82. Eyler Venn diagramına görə orta deyir, yoxsa yanlışları istəyir bizdən və yaxud yerlərin dəyişməsini istəyir, səhvlər düzələr. 82-ci sualda sən nəyə yaradın? Sual verirsə, d zaman olacaq burada, n şəxs olacaq. Yeni əsərlər yaradın, yaratmaq sözü leksik ın şəxs olacaq. Bu əmirdir, bu xəbərdir. Əmir şəklindədir, xeyr, bu xəbərdədir. Deməli, 4 ilə 1 dəyişəcək. Bu bir yana, bu da bu yana olacaq. Tez tapdıq cavabı nəsə. Eyvar, ümumiyyətlə, sualı oxuyunda özü üçün qeyd aparsanız, cavabı tez tapmış olacaqsınız. Növbəti sual. 83. Verilən cümlələrdəki fərqləndirilmiş sözlərin hər ikisi üçün ortaq cəhəti müəyyən edin. Deməli, hər ikisi üçün ortaq cəhət. Mən də bu kitabı dünən oxudum. Oxu, oxudu, oxudum. İcazə verin, yeni kəhə uşaqlara oxudum, oxu, oxud, oxudum, oxudum. Deməli, aid olduğu şəklin xüsusiyyəti yoxdur. Bu xəbərdir, bu da əmirdir. Heç bir şəkilçisi yox. Cavabımız A variantı, vaxt termirik. Açılırdı, açmaq, açılmaq, açılır zaman, d hissəci, tutmaq, tutulmaq, tutular zaman, d hissəci, sıxmaq, sıxılmaq, mırk, inkar, az, əz, zaman, şəkli. Hər üç eyni zamandadır, xeyir, təsdiqdədir, xeyir. Açılırdı, gül açılırdı və qapı açılırdı, həm məhsul oldu, həm qaydış. Gün tutulurdu, bir də var ki, oğru tutulardı. Gün yəni özü tutulardı, ay tutulması baş verə bilərdi, bəhə qaydış olur. Ürək sıxılmaz, bir də qapı sıxılmaz, cavabımız elə C variantı. Buna aid bir sual işləmişdik əvvəlki suallarda. Deməli, anlamaq anlayırdı. Didmək, didil, ərmiş, qarşılaş, arsa, gələcək zaman hissəcik, gələcək zaman hissəcik, indiki zaman hissəcik. Təsriflənməyən formalardır, xeyir. Qrupca sadə fəllərdir, xeyir. Eyni zaman, xeyir. Eyni qramatik məna növü, xeyir. Cavabımız onda olur, bəli, hamısı hissəciklə işlənib. Növbəti sual.
Növbəti sual, feillə bağlı düzgün fikirləri müəyyən. Dilimizdəki mürəkkəb feillərin əksəriyyəti bitişik yazılır. Ola bilər. Yox, ayrı yazılana kömək etmək, olmaq, etmək, bilmək feilləri ola bilər. Defsdən də yazıla bilər. Biz buna əksəriyyəti deyə bilmərik. Bu yanlışdır. Gəlin variantla işləyə bir yəni sual. Burada variantdan çıxar 2 3 4 2 4 5 qalır. Deməli bizim ümumiyyətlə oxumadan 2 4 variantlarımız doğrudur. Deməli zaman şəklisi qəbul etmiş feillər xəbər şəklində doğrudur. May kökünə yaxud başlanğıc doğrudur. Bütün təsdiqlənən feillərin inkarı mayna. Xeyr, bəziləri deyilən düzəlir. Lazımla vacib. Feilin qramatik mənalı növlərinin şəkilləri leksiyacilərdir. Bəli, cavabımız B variantı. Feillərlə bağlı düzgün fikirləri müəyyən edin. Deməli, feilin təsdiqlənməyən formaların hamısı ismin yerində işlənə bilir. Xeyr, feili bağlama işləmir. Gəlin, birləri çıxanda onsuz da variantımız bir dənə qaldı. İki dənə qaldı. 2-3 variantımız doğrudur. Məhsul növ feillərdə obyekt-subyekt məqamında işlənir. Lüğətlərdə feillər məstər şəklində verilir. Bütün feil sifət şəkilləri amonimdir. Bütün xeyr, an, ən amonim deyil. Feilin qramatik mənalı növləri əmrə yetirən şəkillər leksikdir. Bəli, doğru cavabımız 2-3-5-D variantı. Keçirik biz növbəti 88-ci suala. Bu arada 124 sualımız var. Maşallah bir 30-dan çox sualımız qalıb. Feillə bağlı səhv fikirləri müəyyən edin. Əmr şəkli xüsusiyyəti var, xeyr. Feildən düzələn feil şəkillər daha çox 4 doğrudur. Lüğətlərdə məsdər şəklində verilir. Doğrudur. Bütün feillər sifət şəklində amonimdir. Xeyr, an məsələn amonim deyil. Feilin qramatik mənalı növlərinə əməl etməyə bütün yerdə leksidir. Bəli. Cavabımız bizdən yanlışları istəyir 1 4. Məktublaşırdılar və salamlaşırdılar. Belə deyək, bu sizi çaşdıra bilər. Məktublaşmaq həmişə məlum növdür. Salamlamaq və salamlaşmaq. Bu qarşılıq növdür. Yəqin ki variantlarda belə bir şey deyəcək. Eyni qramatik mənalı növdür. Xeyr. Biri məlum növdür, biri qarşılıq növdür. 90-cı sual. Baxın, deməli ruhlanır məlumdur. Ruhlandırmaq məlumdur. Qarşıla, qarşılan, ırdı. Baxaq, birincisi məlum, ikincisi məçul növdədir. Bəli. İkisi də feildən düzəlib, ruhlanmaqdan ruhlandırmaq, qarşılamaqdan qarşılamaq düzdür. İkisi keçmiş zamandadır. Xeyr, bu indikidədir. İdi kəmək sözü ilə işlənib. Xeyr, bu iri zamandandır. İkisi də iki leksiyelçi var. Bəli, iki leksiyelçi var. Davamız 1-2-5-D variantı. Növbəti 91-ci sual, son qapalı sualdır bu mövzunun. Vurğusu ikinci hecaya düşən qaraldın. Qara, qaralmaq, qaraltmaq, ın şəxs şəkli. Qaraldın. Bura düşür vurğu. Kök, bir leksik, xeyr, iki leksik olmalıdır. Deməli, səhvdir bu. Keçmiş zamandadır, xeyr. Burada çünki zaman yoxdur, əmr şəklidir. Yanlışdır. Feildən düzəlmişdir. Qaralma, qaraltmaq doğrudur. Təsriflənən feildir. Doğrudur. İcbar növdədir. Siz qaraltmaq, qaraldın. Bəli, xeyr, icbar növdə deyil. Bizdən səhvləri istəyir. 1, 2, 5 variantı uyğun gəlir. O da B variantı. Keçirik 92-ci suala. Açıq suallar. Sevgim görüm. Sevgim mübarizə, sevgilim həyat. Yəhərlənmiş mana, qanadlı bir at. Yəhər, yəhərlə, yəhərlənmək, yəhərlənmiş. Miş zaman şəkilçisidir, laləndə. Deməli, buna uyğunları seçməliyir. Üçüncü şəxs olunur, yəhərlənmişdir. Doğrudur. Bir leksiyelçi var, xeyir. Keçmişdir, doğrudur. Düzəltmədir, doğrudur. Qaydış növdədir, xeyir. Xəbər şəklindədir, doğru. Cavabımız 1, 3, 4, 6. Növbəti sual. Nümunədəki feillə bağlı düzgünlər. Bir qədər çaydan uzaq od qalamış, dağda çoban. Qalamışdır. Qalamaqmışdır. Bu dır ixtisar olunub burada, diqqətli olay. Üçüncü şəxs ixtisar olunmuşdur. Bəli, imiş yoxdur burada. Keçmişdir, doğrudur. Feil sifət deyil, məlumdədir, doğrudur. 1, 3, 5. Növbəti 100, yox, 94-cü sual. 94, hara getdi bu 94? Tərkibində zaman şəklisi olan feilin hamısına aiddir. Xəbər şəklində olurlar və təsriflənən feil olurlar. 1, 4. Qurulsa düzəltmə deyə bilmərik, idi istəyicindən işlənməyə də bilər.
Növbəti səhvləri aşkar edib bir-bir düzəldin. Düzdən, düzəl, düzəlt, düzəldin. İkinci şəxs siz düzəldin. Sən düzəldin demək olmaz. Siz düzəldin. Bu ikinci şəxsin cəmindədir. Feildən düzəlmişdir. Düzəltmə doğrudur. Keçmiş zamanlıdır. Xeyir zaman şəkilçisi yoxdur. Əmri doğrudur. Bir leksik. Bu da yanlış. Cavabımız 2, 4. Növbəti sual. Yanğın təhlükəsi olduğundan dünən bütün uşaqlar qonşu binaya köçürdük cümləsində. Təsriflənən dinə görə köçmək, köçürmək, köçürdük. D və Ç şəkilçisi. Düz zaman Ç istəyəcək. Düzəltmədir doğrudur. İdi köməkçidir xeyir. Keçmişdir doğrudur. Məlum növdədir doğrudur. Əmr şəklindədir xeyir. Deməli səhvlər bizdən istəyir 2 və 5. Növbəti sual. Klasteri tamamlaya bilən fikirləri müəyyən edin. Danışaq, danışmaq və aq şəxs şəkilçisi. Amma bunu iki cür düşünmək olar. Tərkibinə görə bəli, biri arzu şəkli kimi də ola bilər. Danışa və da qı şəkilçisi. Hərəkətin vacibliyi deyil bunun. Bu ya arzu olacaq, ya əmr olacaq. Kaş və gəl ədatları işlənəcək müxtəlif qramatik bəli, edə bilər. Yerinə görə iki şəxsə aid nümunə kimi düşünə. Xeyr, hamısı, bu hər halda birinci şəxsin cəmidir. Cavabımız 1, 3, növbəti sual 98. O güldü kağıza qol çəkən zaman, qıydı ürəklərin hicran səsinə. Güldü zaman, qıymaqdan qıydı. Biri sadə, biri düzəltmədir. Yanlışdır. İşte sadədir. Hər kəsi qarşılıq bir gəlikdir. Xeyr. Hər kəsi xəbərdir. Doğrudur. Amonimdir. Gül və qıy. Bəli, qıy səs kimi amonimdir. Hər kəsi cümlənin feli xəbərdir. Doğrudur. Cavabımız 1, 2. Növbəti 99-cu sual. Qaçırsa, yox, qaçırsa, bəli. Qaçmaq, ır zaman, sa, hissəcik. Qurusu düzəltmədir, xeyir. Zaman şəkilçisi qəbul edib, bəli. Şəhs şəklindədir, xeyir. Feilin köklə başlanmış forması indir, doğrudur. İsə köməkçi isə doğrudur. Cavabımız düzgünləri istəyir. 2, 4, 5. Növbəti 100-cü sual. Bundan sonra qaldı 24 sualımız. Artıq yoruluram. Bir neçə dəqiqədə artıq məlumatsızam ki, mən dayanmadan bu işləyirəm. Deməli, dedim fasilə etməmişim, amma müəyyən səhvlərdən fasilə etmiş oldum. 5 dəqiqəlik yenidən qayıdırıq. 101, yox 100-cü sual. Köçürsə sözündə köçmək, köçür zaman, sağ səhsəcəyi. Qurulsə sadləri doğrudur, ferin şək şəklindədir, xeyir, isə hissəcəyidir. Kökü və başlanğıc forması fərqlidir, xeyir. Zaman şəkilçisi qəbul etmişdir, doğrudur. İsə köməkçinin işlənib doğrudur. Cavabımız 1, 4, 5. 1, 4, 5. Cəmil baxışından məni sizə oxşadır. Oxşamaqdan, oxşatmaq ır zaman. Cümləlik ver, hər şey baş verildiyini bildirir. Bu leksikdir. Qramatik şəkilsiz işlənsə söz cingiltili samit olmaz. Oxşat. Oxşat olar, bəli, bu düzdür. Irı götürsüyü oradan. İcbar növdə olan feildir. Oxşatmaq, xeyr, mən oxşadıram. Altından xətt çəkilmiş hissəsi iki şəkildir. Doğrudur. Yönələn subyekt, yönəldən subyekti 2, 5 düzdür, 4 düzdür. Yönəldən subyekti yoxdur, yoxdur. Ona görə 2, 4, 5. 2, 4, 5. Növbəti 102-ci sual. Vurğunu nəzərə almaqla verilmiş feillə bağlı klasteri tamamlayan düzgün fikirləri müəyyən edin. Başlanğıc forması ötürməkdir. Ötürdü. Bu, ötürmək leksikdir burada. İndiki zamandır xeyir. Bir leksik, bir qramatik doğrudur. Keçmiş zamandadır, doğrudur. Qurulsu sadə verilir, xeyir. Hissəci ilə işlənməyib, doğrudur. Cavabımız 2, 3, 5. Növbəti. Vurğunu nəzərə almaqla verilmiş feillə bağlı klasteri tamamlayan düzgün fikirləri müəyyən edin. Vurğunu nəzərə almaqla verilmiş feillə bağlı klasteri tamamlayan düzgün fikirləri müəyyən edin. Qopardı. Qopmaq, qoparmaqdır, hissəcik, zamandır burada. Gələcək zamandadır, xeyir, leksikdir. İdi köməkçi ilə işlənib, xeyir, zamandır. Düzəltmədi, doğrudur, keçmişdir, bir leksikdir. Cavabımız 3,
4, 5. Növbəti sual, 104-cü sual. Hər birində işlənmişdir. Örtməkdən örtülmək, müş. Görmək, görülmək, müş. Zaman da işlənib, növ də işlənib. Deməli, zaman şəkilçisi işlənib, bir də örtməkdən örtülmək. Bəli, götürə bilərik. 3, 1, 3, keçirik 105-ci suala. Nümunədəki feilə işlənməmişdir. Külək qarı səpələr. Külək qarı səpələr bəxtiyar. Ağ geyinib ləpələr bəxtiyar. Külək qarı səpməkdən səpələmək. Səpələ R. Ağ geyinib ləpələr. Geyinməkdən geyinmək. İb də zamandır. Hə. Deməli, xəbərlik şəkilçisi işlənib. Səpələməkdən işlənməyib. Xəbərlik işlənməyib. Sonra növ məlum məhsul səpələmək birində işlənib, birində işlənməyib. Bunu silirik. İnkarlıq heç birində işlənməyib. Deməli 1 3 inkarlıq heç birində fel bağlama yoxdur burada. 4 zaman işlənib, leksik şəkilçi bunda işlənib. Cavabımız 1 3 4 bura qaraldı düşdü nəsə. Nümunədə işlənmiş feillərlə bağlı düzgün fikirlər. Büsbütün yorulub, yormaq, yorulmaq, ub zaman. Düşərkən feili bağlamadır. Bir ulduz parlamaqdan parladı üfüqdən. Bu görünən feili sifətdir. Artıq gəldin, gəlmək, gəldi və gəldin. Axır səni buldum, bulmaq, buldum mu? Deməli, məlum növdə olan feil vardır. Məlum, bəli, vardır. Qayıdış növdə olan feil vardır. Yorulmaq, özü yorulur, düzdür. Məhsulda var. Məhsul, buldun, heç gəldin, heç parladı. Biz bütün yorulub yüzdən düşərkən bir ulduz parladı üfüqdən. Bu görünən səndir, bu qayıdışdır, gəldin. Yoxdur məhsul. Sadə feil işlənib. Görməkdən görünmək, yormaqdan parlamaq. Bəli, işlənib. Hamısı xeyir, məsdər yoxdur. Cavabımız 1, 1, 2, 4. Növbəti. Eylervin diaqramına əsasən doğru fikirləri müəyyən edin. Sağ şərt şəkilçisi isə hissəciyib. Deməli, hansılar istəyir, doğruları istəyir, diqqətli olmaq lazımdır. Feilin kökünə və başlanğıc formasına artırılır. Bu düzdür. Şərt şəkilçisindən sağ gəlmir. Müstəqil cümlənin xəbəri kimi işlənə bilməyən sözün tərkibində ola bilir. Doğrudur. Feilin kökünü artıra bilmir. Bu da doğrudur. Məsdər və feil sifəti işlənə bilir. Bilmir. Deməli, 1, 3, 4. Gəlirik 108-ci suala. Nümunədə işlənmiş feillərlə bağlı düzgün fikirləri müəyyən edin. Biraz diqqətli olmaq lazımdır. Feilləri tapaq. Bu günümdən uzaqlaşan, uzaq, uzaqlaşan, ulu babam, ayağa dur. Dəf etdiyim feili sifətdir. Baş daşına bir təəssüf xatirəsi yazıb yondur. Yonmaqdan yondurmaq. Bu feili bağlamadır. Deməli, bizə nə istəyir? Diqqətli olaq. Düzgün fikirlər istəyir. Uzaqlaşan aid, hamısına aid düzgün fikir. Həm təsirlənən, həm təsirlənməyən bu düzdür. Uzaqlaşan indiki zaman mənalı, məlum növdə olan düzəltmə feildir. Düzəltmə feili sifətdir, doğrudur. Əmr şəklində olan 3 feil. Yondur, dur, 2 dənə işlənib. Yazıb keçmiş zamanda, xeyr, yazıb feili bağlamadı. Dəfn etdiyim mürəkkəb keçmiş zaman mənalı feili sifətdir, doğrudur. Növbəti. Eyler Venn diaqramına əsasən cümlələrdəki fərqləndirilmiş feillərlə bağlı. Anam yemək bişirdi. Bişməkdən bişirməkdi zaman. Yemək sobanın üzərində bişirdi. Bişmək, zaman və hissəcəyi. İdi köməkçi sözü ilə işlənib A.
Xəbər şəklindədir hər ikisi. B. Quruluşca düzəltmədir. C. Məlum növdədir. Bişirmək bişirdi. Bu hər ikisi məlum növdədir. D variantı. İndiki zamandadır. Bişirdi. E variantı. Deməli 1-ə C, 2-yə B, D, 3-ə mən 1-ə C, 2-yə A, E, 3-ə B, D. Növbəti sual. Salamlaşmaq D və Q. Vida, vidalaşmaq D və Q. Feildən düzəlmişdir A. Məlum növdədir hər ikisi. B variantı. Sözün kökü isimdir. Hər ikisi. C variantı. Xəbər şəklindədir. Bir dəqiqə. Hamısı hara getdi bu? Feildən düzəlmişdir budur. Məlum növdədir. Salamlaşdıq. B bura gedir. Diqqətli olaq. Salamlaşmaq qarşılıq bir gəlişdədir. B. Sözün kökü isimdir. Bəli. Xəbər şəklindədir. Hər ikisi. D. Bir leksik, iki qrammatik şəkilçi. Bu da Y variantı. 1-ə A, 2-yə D, C, 2-yə E, B, 3-yə C, D. Növbəti 111-ci sual. Dağlar düzənlər yaşıllaşdı. Yaşıllaşdı. Məktəbin bağı çırpıdan təmizləndi. Təmizləmək və dim. İki leksik şəkilçi qəbul edib. A. Hərəkəti icra edən qrammatik cəhətdən məlum deyil. Düzənlər yaşıllaşdı. Qrammatikdə B. Sonra xəbər şəklindədir. Xəbər şəklindədir hər ikisi. Baxın. Yaşıllaşdı. Bəli. C. Sifətdən düzəlmişdir. Təmizləməkdən təmizlənmək. D. Məlum növdədir. E. 1D, 2C, 3B. Eylər, körpələr əzizlənir. Əzizlənir. Kimisə tərəfdə məhsul növdür bu. Gündən günə gözəlləşir. Bu məlum növdür. Ayda, bu tərəfə gəldi, düşdü. Bu tərəfə düşməsəydi yaxşı olardı. Üstündə işləyirdik. Məlum növdədir. Xəbər məlum növdədir. Belə deyəydim. Birinci feil 1, 2, 3. Feillərimiz hansıydı? Əzizləməkdən əzizlənmək gözəlləşir. Baxaq. Deməli, əzizlənir, gözəlləşir. Baxırıq, məlum növdədir. Əzizlənir, gözəlləşir. Məlum növdədir 2. A. Xəbər şəklindədir hər ikisi. B. Sifətdən düzəlmişdir. C. İcra qrammatikdən məlum deyil. D. 2 leksik şəkilçi var. E. 1D, 2AC, 3B. 1D, 2 A, C, 3, B. Növbəti 113-cü sual. Fərqləndirmiş sözlərin morfoloji izahı ilə bağlı uyğunluğu müəyyən edin. Dünən gedəkdən qayığın deşinə tıxadım. Tıxamaqdan D zamanmış şəxs. Əgər bu əşyalar sənə gələcəkdə lazım olsa, tullatmaq. Tullatın. Mən atılmış bəndəyəm. Bu sifətdir. Feli sifət. Atmaq, atılmış. Deməli, baxırıq. Tərkibində qrammatik şəkilçi zaman şəkilçisi ilə amonimdir. A variantı bura gedir. Xəbər şəklindədir. B variantı bura gedir. Çünki zaman buradaydı. İcbar növdədir. Tullatmaq. C variantı bura gedir. Məhsul növdədir. Məhsul növdə olan atılmış kimisə tərəfindən. Bəli. D. Bura gedir. İki leksik şəkilçi heç birində yoxdur. Növbəti keçirik 114-cü suala. Bu suallar çox vaxt apardı.
Köhnə tanışlar tək qucaqlaşdılar. Qucaqla. Qucaq, qucmaq, qucaq, qucaqla, qucaqlaşdılar. Vida, vidalaşdılar. Qarşılıq növdədir. Qucaqlamaş, qucaqlamaq qarşılıqdır. A. Təsriflənəndir hər ikisi. B. Feildən düzələn feildir. C. Xəbər şəklindədir. D. Məlum növdədir. E. 1-ə A, C. 2-ə E. 3-ə B, D. Deməli, 114-cü sual belə getdi. Keçirik 115-ə. Eyler-Ven diagramına əsasən verilmiş feillərə bağlı dağılmaq, qrammatik, yarmaq, yarılmaq məlum növdədir. A. Sadə feildir. B. Feildən düzəlib. C. Təsdiqdədir. D. Zaman bildirmir. Heç bir zaman bildirmir. E. Növbəti sual. 116. Eyler Venn diagramına əsasən alov, alovlanmaq, alovlamaqdan alovlanmaq yol, yolla, yollanmaq. Feildən düzələn feildir. A. Qayıdış növdə işlənə bilir. Alovlanma. Qayıdış növdə yollanmaq. Maraqlıdır. B. Özüm yollanıb harasa gedirəm. B. Bir leksik C. Məlum növdədir. Qayıdış növdə işlənə bilir axı. Məlumdur, amma fakt burada məlum növdə alovlanmaqdır. Təsirlənməyən formadır. Y. Növbəti 117-ci sual. Eyler-Venn diagramına əsasən. Qoy köynəyimi ütülədim. Ütülətmək sözüdür bu. Ütü, ütülə, ütülətim. Səhər partaları yudum, köynəyimi ütülədim. Ütülə, ütülə, ütülədi və mən. Xəbər şəklindədir hər ikisi. A. Ütülədim. Ütülətmək və im şəkildisi. Əmr şəklində bu. Xəbər şəklində budur. A. Sözün kökü isimdir. Hər ikisi. B. Sonra. Düzəltmə sözdür. Feildən düzəlmişdir. Ütülətmək. C. İki leksik bir qrammatik şəkildisi sözdür. D. Keçmiş zamandadır. Da yəqin ki, bura gedəcək. E. Növbəti. 118. Keçirdim. Bunu iki cür düşünməyə ola bilər əslində. Keçmək, keçirmək, keçirtmək, keçirdim. Bir də keçmək, keçirdim. Bir dəfə belə ola bilər. İki cür ola bilər. Keçirtmək bu dəfə leksik, bir dəfə qrammatik ola bilər. Kəsmək, kəsir, kəsirdi və mı? İki cür düşünmək ola bilər A-nı. Birə gedir A. Sonra B gəlir. Birinci şəxsin təkindədir hər ikisi. Yalnız sadə feil kimi düşünə bilər. C. Çünki burada leksik yoxdur. Məlum növdədir. Keçirtmək. Keçirtmək və keçirdim. Hər ikisi məlum növdə ola bilər. D variantı. Yalnız indiki zamanda idi köməkçi sözü işlənmişdir. İndiki zamanda işlənən idi ilə işlənibsə, bu yalnız E-yə aid ola bilər. Yəni, 2-yə aid ola bilər. Keçirik növbəti 119-cu suala. Aha, bunlar biraz rahatdır. Bilmək, bildirmək, bildirilmək malıdırsə. Ardıcılıq istəyir bizdən. Deməli, feildən düzələn feil şəkildisi. 1. Sonra, məhsul növün şəkildisi. 3. Bunu yazdıq. Sonra, vacib şəklir. 2. Şəxs şəkli. 5. İsə hissəciyi. 4. Növbəti. Bax, baxdır, baxdırıl, malıdırsa. Deməli, feildən feil 1, məhsul növ 3, malı vacib 2,
Dır şəxsdir. 5, 4. Növbəti. İş, işlə, işlən, mı, irdi. Deməli, adlardan leksik şəkilçisi 4. Növ şəkilçisi 1. İnkarlıq şəkilçisi 2. Zaman şəkilçisi 3. D da hissəcik 5. 4, 1, 2, 3, 5. Baş, başla, başlan, mı, ır, d. Əgər burada dəyişiklik yoxdursa, bu da eyni cür olacaq. Növ, inkar, zaman, leksik, eyni şeydir. 4, 1, 2, 3, 5. Baş, işlə, eyni, başlamaq və işləmək eyni cür təhlil olunur. 123. Keçmək, keçirmək, keçirilmək, malı, dırsə. Deməli, keçməkdən keçirmək leksik şəkilçi, yəni feildən 2. Sonra gələcək məhsul növ 3. Sonra gələcək vacib 4. Şəxs və istəcək 5, 1. 2, 3, 4, 5, 1. Növbəti. Uçurmurduq sözünün şəkilini düzgün ayrıca. Uçmaq, uçurmaq, mı, ur, d, uq. Deməli, uçmaqdan uçurmaq leksik şəkilçi gəlməlidir indi, yəni feildən feil üzərindən şəkilçi. 5, uçur, m, inkar, inkarlıq şəkilçisi. 3, ur, zaman, zaman şəkilçisi. Haradasan? İndiki zaman, zaman şəkilçisi. 4, du hissəci, 1 və şəxs şəkilçisi. 2. Morfoloji təhlilin son sualda belə bitdi. Axırı çox çətin, çətinməyəcək vaxt aparan suallar idi. Növbəti